Vaxtınız xeyir olsun. Bugün de Azərbaycan dili fənnindən hazırladığım test nümunəsini sizlərə təqdim etmək üçün bu videonu hazırlayıram. Videomuzda gözəllik 10'dur, 9'u 10'dur cümləsi haqqındakı yanlış fikirləri tapmağınızı istəyəcəyik. Bu videonu dayandırıb özünüz düzgün cavabları təxmin edin və daha sonra videonu izləsəniz daha yaxşı olar. İndi isə videoya keçid edək. Gözəlliyi 10'dur, 9'u 10'dur cümləsindəki ilk yanlış fikir kimi qeyd olunub ki, say isimləşib. Birinci baxaq görək cümlədə neçə dənə say var. Gözəlliyi 10'dur, 9'u 10'dur. Aydın məsələdir ki, 2 dənə sayımız var. Baxaq görək hansı isimləşib, yoxsa isimləşməyibdir. 10'dur sözündeki 10 saydır, ancaq burada dır deyil, şəxs sonluğudur və şəxs sonluğu da sayın halal şəkilçisi olduğuna görə biz burada sayın isimləşdiyini deyə bilmərik. Say isimləşmədən də cümlənin xəbəri ola bilər və cümlədə şəxs sonluğunu qəbul eləyə bilər. Ona görə də biz bu cümlədə heç bir yanlışlıq yoxdur və say isimləşməyibdir. Və buna görə biz yanlış fikir kimi götürə bilərik, ancaq tələsməyə 9'u sözünə baxaq. 9'u sözündə də buradakı 9 sözün kökü, u isə mənsubiyyət şəkilçisi olduğuna görə, mənsubiyyət şəkilçisi də isim bölməsində öyrəndiyimizə görə, demək ki, say ismə məxsus bir şəkilçini qəbul etdiyinə görə say isimləşibdir. İkisindən biri də şərti ödəyirsə, demək ki, bu yanlış fikir deyil, bu doğru fikirdir. Ona görə də biz biri götürə bilməyəcəyik. 2. Baş cümlə əvvəl gəlir. Gözəllik 10'dur, 9'u 10'dur. Bu 2 ilə 5 demək olar ki, bir-biri ilə qarşılıqlı şəkildə bağlıdır. Baş cümlə əvvəl gəlib, yoxsa bu cümlə qarşılaşdırma əlaqəli tabiri mürəkkəb cümlədir mi? Birinci onu aydınlaşdıraq. Gözəllik 10'dur. Amma 9'u 10'dur deyə bilmərik. Burada bir qarşılaşdırma əlaqəsinin heç bir nüansını görmürük. Çünki burada bir şərtlilik var, yəni şərt anlayışı var. Əgər gözəllik 10'dursa, onun 9'u 10'dur kimi bir şərt anlayışı var. Gözəllik 10'dursa da ifadəsini işlətsək, aydın məsələdir ki, birinci budaq cümlə birinci gələcək, baş cümlə isə ikinci olacaq. Ona görə də baş cümlə əvvəl gəlib ifadəsi də burada yanlışdır. Demək ki, bizə lazımdır 2-ni götürmək. 2-ni bura biz qeyd eləyək bura 2-ni. Daha sonra baxaq görək nədir. 2 yanlış fikirdirsə, təbii ki 5 də yanlış fikir olacaq. 5-i də bura qeyd eləyək. Daha sonra baxaq, bütün sözlərdəki şəkilçilər omonimdir. Görək düzdürmü, yoxsa yox. Gözəl sözündəki lıqlıq şəkilçisi bəli, omonimdir. Bu İsim də düzəldir, zərf də düzəldir, ona görə də omonimdir. Ondur sözündəki dırdir, bu həm şəxs sonluğudur, həm icbar növün şəkilçisini düzəldir, bu da omonimdir. 9-cu sözündəki u aydın məsələdir ki, çoxlu hallarda biz qarşılaşa bilərik, hətta öyə şəkilçisi sifət də düzəldir, feildən isim də düzəldir, mənsubiyyət şəkilçisi də ismin təsiri hal şəkilçisidir, yəni omonimlik anlayışı hədsiz sayda çoxdur. 9'u 10'dur'da ki, buradakı da dırdır, aydın məsələdir ki, yenə əvvəlki qaydaya gedirik və bütün şəkilçilərin omonim olduğu ilə razılaşırıq. Burada yanlış fikir yoxdur. Sonuncuya gəlirik, cümlədə yalnız mücərrəd isim işlənibdir. Baxırıq ki, isimlər hansılardır? Biri gözəllik sözüdür. Bəli, gözəllik sözü ümumiyyətlə lıqlıq şəkilçisi ilə düzələn böyük bir qisim sözlər var ki, onlar hamısı mücərrəd isim hesab olunur. Gözəllikdir, müəllimlikdir, yaşıllıqdır. Bu kimi ifadələr mücərrəd isimdir. Ancaq dondur sözünü biz yadımızdan çıxarmayaq. Buradakı don həqiqi mənadadır və donu görə bildiyimizə görə biz bunu mücərrəd isim kimi yox, konkret isim götürə bilərik. Yəni burada bir həm mücərrəd isim var, həm də ki, konkret isim var. Ona görə də cavabımız 2, 5, 6 olacaqdır. Bu qədər.